Bismillahirrahmanirrahim. Salamu alaykum, hörmətli izlənmələr. Həftəlik mühüm xəbərlə programımızı görməyə gəlmisiniz. Mən Abdullah Yalqun. Qadirli kürəmlərimiz, bu gün 2023-cü ilin 13-cü avqust, şənbə, hər həftəyə bükünətdə bir həftə ərzində pulub ötən məhdudiyyətimiz. Şərq Türküstan əlaqədar baş nöyə ki, dünya gün tərtibatı ki, amma bu xəbərləri qısqa analiz qan şəklində hözrənə sünub edirik. Onda da bu həftədəki mühüm xəbərlərimizin mövzusu göz yuritib ötəldirdən

və Pakistanın sabiq baş naziri İmran Xan qolğu eləndi. Xoş, 6-cı növbətlik Hurra Longsiy futbol müsabiqəsi rəsmi başlandı. Şunaqla İngiltərə, Amerikanın Xitayına çəkiləş qərarı ağışını düşünməkdə mövzuluq xəbərlərimiz buludu bu həftə inşallah. Burada birinchi xabrimizdan boshlab ko'z yugurtib o'taylik amirka xitoyning ta'sir kuchiga qarshi yana bir qadam tashladi qadrli ko'rinmalarmiz har haftadagidek bun qadamlar ilinanqun degandak har xil xitoyga qarshi xitoyning jinoyatlari va boshqa davlatlarga keltiryotgan urg'un alar tufayli nurg'un shunga o'xshash qonunlari qarorlar qadamlar tashlinib turyottidi Хош, бұл Америка Кенгаш Палатасының мақылықыдың өткен, еңі бір елік дөвлет мұдапия хуқуқ беріш қанунда Қытайның ғазір күнсірі күчі ватқан, тәсірі күчі. Бұныңға қаршы көпліген түздіш лахиелері кергізілген дөвлет мұдапия хуқуқ беріш қануныға. Кенгаш Палатасы әптеді көп саллық, Кенгаш Палатасы да алдың қапты көп саллық ауаз білен мақылыланға бұл қану лайысы. qəmməti 8886 milyard dollara çatdıqan olub 2024-cü ilik dövlət müdafiə hüquq veriş qanununu məqulladı köp səslik awaz bilan. Məzkur qanunqa Xitayının Amerikadakı hər qəy sahələrə görsütübətən təsirini çəkləşə haqqında köp digən təzdiriş layihələri kərgüzülgan. Əlaide diqqət qozuqan, yəni bu köp digən ilqiri qanun layihələrindən fərqlilik boğunu Xitayının təsir dairəsini çəkləş üçün

yuqridaki bu qonun loyihasiga kirgizilgan o'zgartirish kirgizilgan tuzish kirgizilgan e, mazmunlardan iborat mazkur qonunda terilg'u yer xitoyniki hammmizga ma'lum butun yevropada nurg'un davlatlarda osha yarseteih uyoga o'zini o har xil shaklda yarlashtirib har xil nom bilan har xil faoliyatlarni qilayotganlira hammizga ma'lum bu amerikadagi e, bu qadimqi qonun -qa diqqat loyihasididiqqat nuqta

strategiik yoki qurol harbiy e, o'rinlar bor atrof shu atrofga yaqino uchun e, bu xavf shaklandi u davlat bexatarligimizga davlatniki kelgusiga xatar shakllandirdi e, bu deb har ikki partiya o'xshash ko'z qarash ekan buniдa harbiy bazalaga yaqin bo'lganlig uchun Кингач палатасы диге демократтарның рәисе Чак Шүмәр бу хакта токтылып сүз кылып, Американың Хитаи белән булган стратегик рикабате яңгып чыгышы өчен мөһим әһмәйткә игешканлыгына бу кытәмкэ кануны буны белдергән. Шундыйла бу hafta мошу кану белән бергә бу кануның içидә мәбадә, мәсәлән, юҡур техникилек Американың юҡур техникилек Хитаи şirketләреннән ки Американың юҡур техникилек мәһсулатларына ирешүче юҡур диге канунда бар. Xitayni çəkləş haqqında Xitay şirkətləri, hətta Amerika şirkətləri dəmi Xitaynın buşu hər qaysı yuqur texnikilik sahələrinə məbləğ selişini çəkləyən qanunu imzal edici Obaydan bu həftə. Bunu qoyanda ikən əlbəttə bununma təsiri əlbəttə nurgun xəbərlər aldı çıxdı və Xitay mədərhal bununğa çichanışib hər qədək Obaydanın imzası ilə rəsmi imzalınıb qərar məqullandı.

Amerika hökumətindən dövlət bi xatirlik namında Amerika şirkətlərindən Xitayğa məbləğ sədişini çək digərlikini bunun məqsədi Xitayın təraqqi kilmə u bu digəndəkin oquşaş hamımızğa yadub getdən şu səfsetləri satdıqanda biznin təraqqi qıb getişimizə xalım galdıq üçün meydana gətdi digəndəki səfsetləri hamısı. Xoş, käl gün apitə Xitayğa iğır tələbat yetküzdi və yetküzübətdi. Tehamo çox əlbət bir insan üçün

su yığış 13 xıvı ölküsü e, işkenlikte Juan Kader yaslan nurgun termaktır xıvı ölküsü belirleşen su yığış noktalarının etrafları nahiye yez bazarlar gelişen balıkçı nurgulları e, su asılı kavallıkı e, bildirilmiştir ama yani intayın hayran kadarlık bulan nokta xıtay bütün baştan akır hazır geçe ölgen insanların sahne e, on neçe de an başta onun 30 otuz neçe geçe yani akır ne çöz

shu nachi kilometr nacha o'n kilometr uzunlikda shu qisti qista olib ketganlik xitoy mushu holatda hali olsa qarab qoaylar xitoylarnin ovozi bor mana shu videolarni hammasida ma bir bir ofat opatkai yana xitoy shu mashina pul olish punktlaridan pul olamiz deb a o'tkazmay shu birdan birdan pul ilib xitoy kommunista mna numissiz maxluqlardan iboratdan bua bulni qaroqchi nima desana bulan sheklda o'ylab qoqayli yana shu ata bejin shu sakkizinchi avgust bejong e'lon qilgan nimada de? kechada o'ttiz uch xitay shu kuni bejonda o'ldi deb e'lon qildi shu e'lon qilgan o'xshash xabarni xitoynin manbalarga qarab boqayli bir million ikki yuz to'qson ming kishi kel iyg'ir ta'sirga ushrdi ellik to'qqiz ming uy o'rilib tushib bir yuz qirq yetti ming uy ig'ir yo' bu Xitoyning jeni jini toshmuya hammasi toshdan to'ralgan tumirdan to'ralgan maxluqlarma ellik to'qqiz ming uy o'rilib o'xshash xabarda 33 uch xitoy o'ldi deydi ellik to'qqiz ming uy o'rilib kuna kun bo'lgan bo'lsa yuz qirq yetti ming uy ig'ir ziyon bo'rlgan bo'la hammasi qonot qichqirib uchib ketdimi bularniekan xitoyniki xabirniki yolg'onligi be o'tirg'ic insonni E, kancilik, sahtilik, kırı, de. ve kançılık sahtlık kılıvat kalıkın o çıkış ve Xeyloncan öyküsü mü kelkün agahlan e, öyülük, sümük, kälkün, ağahlan, e ciddi e, agahlandırış birim e, yani Allah kine Fütülay e, e, İğr ya Moriyaga da galak agahlandırıp her kuvvet metrede 100 milimetre mm ne işi kitiş e, ihtimali çoğunda kızlarınlık ilan kagan ve şu njo o'lkasini eqib o'tadigan sunhu daryosini ba'zi tarmoqlarda suv saviyasi xatarlik nuqtaga kelganligi hozir uch yuz yetmish to'rt ming kishi o'yig'in kaluno ta'siriga uchrganligi yuz sakson yetti ming kishi bexatr o'kalganligi xalqni o'zini ishini o'za qilish kerakligini e'lon qilandi jiddiy oldimizdai kunlarda yana kalkun bldi bu ehval bu şekilde hem hem yalgançılık hem numussuzluk hem öz halkını rahat kaçış kımı ruhsat kımı on kilometrelik minda kıstıkstançılık şehirden kaçış şey kırış var kan ama xteynin başkuru koçları emel derler ne ya aldı yani, onu bir işten burun Beycan'ın kovda şu xteynin ki başka şehirden kasten su garı kalanlık dedi ki bu haber var xteynin bu numussuzluk aşkarlandı mı öyle <laughs> bakalım ya insanın külgüsü kadar xteynin

e, ee, Beijing şehrini kogdaş. E, ee, şehri ve Xiong'an yeni rayonu kelgünü kogdaş kılış için. Beijing'i tutuşuduğun e, Joju şehri ve etrafındaki rayonlarına kalkan sütüde kullanıp kelgünü süni usulda o yerlerine başlamak geldi ki oturğa çıkıp Amerika va xabar demo bu birliya Avstraliyadan boshqa suv inshooti mutaxassitligi rejimi ning Beijin qoqdash uchun daryo qinini toraytib, Jiujou shahrini Beijining xalqini holatiga kelgan. Ya'ni kelib Jiujou shahrini yetarli darajada kalkunddan saqlanish asli haldir va tadbirlar bilan hech bir shaklda ta'minlamagan. Mutaxassislarda deydi-ki, tabiiy geografik aloqilikdan qarganda Beijindagi kalkun suyu çocuğu şehirde ilk parmaydı o coğrafyalık noktadan karaganda. Ama pilalla berpa kılınan su inşaatı kuruluşları suni usulde Beycan'daki afetini çocuğu şehirde başlayıp parmağın diken şekilde bunu mütexasla bu şekilde nokta koyan. Yani öz halkın bu yerdeki ne çimalıgan halk ölsün, din bozsun, bozsun. Ben ayağını saklayıp kalayı, özlemle anayım sizi saklayıp kalayı diken şekilde. Ya bu derecede numussuzluk hem de. Yani beşerimlik, işplastlık olan bunçilik bulan hem de. buni nurg'un e, e, bunin keyindiki qarapoqayla oxirdiki yana bir xabarni chiqaraylik akval bu ammo bu numusila xitoyning boshliqlari o'yinning ta'til o xitoyning yuqori darajadagi amaldorlari opay mazgilda g'oyib bo'lgan voy san haliqukunusan xalq uchun davomli ulislan qolisan xalq uchun deb bu xalqni bu yillardan buyon aldab k xalq uchun qurbon bo'lish yok kichik vaqtimizda ngaz shu soxta qahramonlarni yaratidan xalq uchun jiniaan deb nuusizlarni qarab aaydi beyjin qatirlik ko'plagan o'lik shaarlarda qattiq abat bo'layotgan bir mazgilda kommunist rejimni yuqori darajaga amalardam elish uchun butunlay na desa fransiya xabarni berildi bu mo shu beyjin tyanjinshar o'liklardiu mezgilda bu e, doimiy oni yetti a'zosini hech qaysisi ko'rinmagan bo'lib faqat xitoy muvin bosh ministri jonoch bir ikki qitimda xabar berilib to'xtab qolgan dii aandii xalqni o'zining xalqinin o'zini o'zinin xalqini yan berib mundaq qilganlii hech ko'rinmagan va shino to xaa deydiki xitoy kompar 3 avqustda xəbərdə 57 Xitay mütəxəssis Xitay rejiminə ovrullaşdırılışı ilə xalqi işinin gününü görətdi, su qarıq bulub. Xitayın təşviqat orqanının xəbərdə 57 Xitay mütəxəssis Xitay rejiminə ovrullaşdırılışı təklifi ilə Beydey xalqı dəmləşməyə qoyulğan. Beydey dəm xalqı büdcəsi Çinxoqda şəhərdəki əməldərlər dəm aldığı alahidə də, təyyarlandığı şulay üçün bircə yəmdi. Bütün xalqi işinin gününü görəbsə məgula ayırbər oün təətil qaldığıngə. Məndə külkilikdə amdı. Eee, demək bu Xitay kommunist rejiminin yuqurı qatlam əməldarlarının kälkün hücumuğa fəcirməğan beydayxadı təmiləşnə başlığanlıqı nə bildirdiyikəndə amdı bu anons xəbərdə. Eee, və 1 avqustun başlap heç bir Xitay tərəf qosuda Xitayın əməldarlarının xalqın içində xalqın əhvalını hal sorab ona qılan bir heç qandaq bir xəbər verilməgan. 100 milyonluq Xitay işinin künə görün bu məxluqlar oyun, tamaşa dədidir. Də. Mana bu Xitayın əxval-i halı, numussuzluğu, nə deyəsək, bu və şəkildə. Xoş, Hindistan hərbi silahlarında Xitayın zəbtçilərini işlədishin çəkildiyim. Əlbəttə, bu məşu bir xəterlik məsələsidir. Xitayınki qancılıq tülki maxluqlar ekanligini bilgan nurg'un davlatlar har er sohadan bolii hindiston nurg'un xitoyniki ma'lumotida roters xabar agenli bu xabarni yettinchi avusti xabar hindistonda bexatarlik andisi sababli yaqinqi bir necha oy ichida davlat ichidagi uchqichsiz uç harbiy aerolan ishlab chiqaruvchi shirkatlarni xitoyda ishlangan zahastlar chaklagan e, hindiston bilan xitoy Iı, bu qarorning elinishi hindiston bilan xitoy munosabidan jiddiy munosib münasır, ikki davlat munosabidan jiddiy bo'layotgan bir paytga to'g'ri kelganliga ham tilg'a ilingan shuning bilan birga hindiston harbiy zamonaviylashtirishni yo'l qo'yayotgan bir mazgilda ug'oshga tix ko pirqirma qanotli uchquchsiz aruplar ishlab chiqarish ishlatishni fiyuchun o'ziniki yerlik hindiston shirkatlariga Bu xal Xitaydan har qanday bir zavod yasiga kirgizishning shiltishini Ham Hindiston sanoati armiyani bu xil uchquqsiz ayiruvchilar bilan ta'minlash uchun mo jiddiyirishibotgan bir paytda Hindiston Bii xatarlita ayiridan bu shaklda qaror kelishi nima sababdan deganida bu xabarning davomida chunki Xitoydiga salgan uchquqsiz ayiruvchilarning aloq, iqtidorli kamera, radio ta'rif va mashg'ulot yumshoq detallar qatarlig'ining

demək mütəxəssislər bunun Çin zavodçularından çəkilməsi, Hindistanın özünün yerli şirkətlərinin Çinin arxandaq bir zavodçularını seçib ala bilməməliyi, Hindistandakı istehsalçı şirkətlərini başqa yerlərdən zavodçular seçə biləcəyə məcbur laydığıqı və təbiəti haldə Hindistanın uçquqcısız aviyoruplarından təxminə qiymət tənərhinin eşib getməsinə səbəb olduqunluğu ham bu xəbərdə bildirildi.

davrida nurg'un xitoy pokiston munosibatida b biz sharq turkistonliqqa qanchalik sharq turkiston maslisiga uyg'ular maslisiga qanchalik sukutda turoanligmiz bmizamdeb bu mu o'zinin hukm surgan mi nurg'un shu uquqni elib tashlib etilgandan tartib beshsahamn bu bihnii balkim xitoyni maqtab hatto xitoynin qilayotgan ishlarni shu peygamberə səmənin qəvəti digəndə aşina səfsetlərini sadiqlik üçün verilən təatüatdan bir cəza olması kerak deyib oylab qaldı qan, atlarını, atlarını, o insan ixtiyar istədə. Bu axırkı dəm yenə Pakistan saxtləri səbəb baş nazir İmran Xan'nı Lahur şəhərindəki evdə qolğaldı. Pakistan təraddudları İmran Xan'nın baş nazir bolğan məzgildə aldığı sovgatların təfsilatlarını aşkarlımığallıqı cinayəti ilə. O huquq tutibyotgan vaqtida nurg'un davlatlar ziyorat qilgan bo'lsin yoki boshqa davlatlarni usoqqa nas bo'lsin buni oshkarlaganliqi chun turg'izilgan gunohkor <laughs> deb qaralib qo'lga ilinganliqini xabar <laughs> qildi pakistan darat qudriy xabarda ko'rsatilishicha <laughs> stanbabad sodt mahkamasi tutish buyrug'i chiqarilgan imron xanni uch yillik qamoq jazosiga hüküm kılgan. Üç yıllık kamak cezası var. Ve Pakistan Adliye ve Kanun İşleri Ministri Azem Nazir Tarar ilgili bayanatı ilan kılıp, İmran Khan'ın 5 yıl siyasetinden şüphelen işlerinin çekilen yerlilikini okuturgan idi. Demek ki, ağa kadın benim için daha cezalar e, belirildi bu biçareke. Demek ki, e, adalet meyli, baldur ve kiyin e, tecelli kılıyordu benim Dünyada, bu dünyada olsa, daha ahiret ikisi kandak buldu, Allah bilir. Pakistan qanununa əsasən baş nazirlər bolsun, dövlətinki e, ministrləri bolsun, e, dövlət orqanlarında işləd digan hər qəndək e, yuqur dərəcəlik əmaldarlarınki çətəl dövlət ərbablarından təfşirə vağan hər qəndək bir soğuğun, soqatlarni çuqum e, dövlətə bildiri və aşkarlaşı, dokulat kılışı şərt gənəmdi. Bu qanunğa e, boyunulmay onu aşkarlımıq üçün məsotlanıb hazır üç yıllık kamağa, beş yıllık siyasetten e, siyaset kılıçını çekilirken. Hoş, yeni bir haberimiz gelsek, ...6. yönevetlik hurra doğun kısı, futbol musabıkısı resmi başlandı İstanbul'da. Elbette bu mu? her yıl ötkürüldü kilovatudu, bu yıl altın yıllık ötkürüldü. Bu e, Türkiye'deki e, Şarkı Türkistan Ten Terbiye ve Terakiyat e, Cemiyeti teşkil edip kilovatudu. E, nurgun yaşlarımız, neç yıldın bu yan katnışvat kan ve yeni kurulan komandalar bilen bu yıl buna ait güzel başlandı bu müsabaka. 8. Ağustos İstanbul'da resmi başlandı. Başlanış mürasımı da aldı bilen Hurra Longsiga bu yıl oynaydıgan 12 komanda tertipli meydana kirdi. Aqsdan e, muşu cemiyetin reisi İmam Hasan Öztürk söz kıldı. E, ve Şak Türkse Marif Emkarlı Cemiyeti Başkatifi Abdülahat Abdurrahman Efendi söz kıldı. İçiliş günü. və təşkilatlar birlikinin baş rəisi və hökumat təhsil tərbiyə məktəbinin ki rəisi Lokmancan söz qıldı. Axır cəmaət rəbi Abdiqadir Yapkhanov bəyim söz qılıb və müsabiqə şükünü 1-ci meydan Anyurt komandası ilə yenə qurulğan bir komandası ilə müsabiqəyə düşüb bir-dən bir, bir nəticə ilə tanışılıb qaldı 1-ci günə. İkinci meydan müsabıq Sayram komandası neti, e, bilen, Teknomakan komandası oynayıp, bir iki karşı yetti neticeyi bilen Sayram komandası, komandasını yandı, Teknomakan komandası. Üçüncü meydan müsabıqa, oku, üçüncü meydan müsabıqa, oku uyğur komandası bilen, yığın kurulgan palvan komandası oynadı neticede. Üçkü karşı, palvan komandası, üçkü karşı tört netice bilen, oku uyğur yandı. Törtüncü meydan müsabıqı olsa, Aynak komandası bilen, Udun komandası oynadı. natijada e, ayna komandisi birga qarshi to'rt natija bilan udun komandasini yag'di demak bu har kuni davom qilyotidi bu musobaqa bu taxminan ikki hafta davomlashiaqi bildirildi bu musobaqani keyin qatnashgan komandalar bo'lsa onyurt komandasi ikki ming o'n to'rtinchi yili qurilgan bir komanda ayna komandasi o'quv uyg'ur komandasi udun koandstaklik komandisi qalibdoshlar komandisi sayram komandisi burkut komandisi yurtim komandisi polvon komandisi bashaq shahar bug'roq komandisi qatorliq o'n ikki komanda xalqimiz va albatta yoshlar ammalan bei musaqni ko'rib e, ularni yoshlarni rig'batlantirib jo'shqin kayfiyatda davom qilyotti hammasiga utuq tilaymiz albatta xo'sh angliya amirikani xitoyni cheklash qaroria e, aisni o'ylashmoqda o'ylashmoqda degan bilan albatta ittifaq ishi amerika chong ehtimolli debqaodi amerika o'ninchi avgustdigi xabarda berildi angliya hukumati yuqodaki baydenning qaroriga un rasmiy xitayni atta amerika shirkatlarnima xitaynin yuqor texnikali soalarga mablag' silish xitoyni mablag'siish buni cheklaganligi uchun angliya hukumati bunuga qarata bu jo baydennigi xitoyning bir qism texnika sahadagi mablag' siylishini chaklash qaroriga qanday javob qaytirishni o'ylashyotganlig hamda angliyaning yushurin davlat bexatarlik xavfini davomliq biz baholayotani bizsuhbatni xitoyning xitoy angliya hozir xitoyni angliya davlat uchunmi bir чоң bir n ong tahdid deb amur yoxordirlik adamların ağzından çıxıb gəlməsən bu məsələ İngiltərə hökumətinin bayanaçısı Baydınomazkur məmuri buyruğuna görə Amerikanın hərəkət usuluna texniki baxımdan təmin etdiklərini bildirib İngiltərə bu yeni tədbirlər haqqında əs təədil oyluşunu həm də bəzi məbləğlərinin dövlət bi xəterlikikə bolğan yüşürün xəbərini daim oylaşmaqda digan şəkildə söz qıldı. Xitayın Hong Kong-a qoyduğu atılmış dövlət bi xəterlik qanunu və uyğurlarğı yürgizib atqan, uyğurlar və başqa bütün Şurtqistanda yürgizib atqan Xitaydanın bu irqi qırğınçlıq, cinayətli qatarlıq məsələlə səbəblik Angliya ilə Xitay ötrəsində keşik tərəf münasibətində davalğışlar yaranıqlıq. Yıqın qeydlərdə bolsa Angliya bu yerləşdikan münasibətini Yumuş, şümmetir, bir az yumuştuş. Ümmetləri şivadqlığa həm bu xəbəri də verildi. İngilterə Baş naziri Rishi Sunak ilə Amerika prezidenti Joe Biden 6 iyulda Vaşinqtonda Atlantik okean xitabnaməsi elan edib, özlərinin bexətirlik məsələsindəki tarixi ittifaqlıqını gücləyib, ilğar texnika, paqiz enerji və halqalıq mineral maddələr xatırlıq sahələdəki iqtisadi əlaqəni çğunqurlaşdırışğa vəd edib. Bəyin də hər ikisi. Demək bunun oxustin kildıqan yana

shu ko'rinishlarni insonni tinni bir xil yo robbim degi deuua sening kuchingnin oldida hech bir kuch turamaydi o'ylab qaayli normal inson bir suv deb qaaysi yoki shamol yoki yomg'ir alloh holagan vaqtida samimiy duo qilayli rabbim xolasa ana shundoq минутda xolagan vaqtida har qandaq kuchni kumpaykum qilib tiyi pirin qilib milyardlarca hissədə hesabсыз siyanqov şurtan idi. Təcavüzçüləri hər xil şəkildə tarixdən yoxatdığını deyirdi. Və Nurgün onun qarşı yolsuzluqlara qarşı Nurgün işlərinin böyərliyini görbətdik. Və bu köləş mücadilə davam qılıdı. Allah subhanahu wa taala ömrümüzdə aytdı ki, gündəlik xəbərimizdə həftə axırında həftəlik xəbərlərimizi görüşkəcə aman buğayslar. Assalamu alaykum və rahmetullah və bərəkətu.